Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. İstilik sistemi kombidir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Yerləşmə yeri Sabunçu rayon Zabrat Məhəmmədi yoludur. Satış zamanında evdə bəzi əşyalar qalacaq. Sənəd də kupçadır, ipoteka üçün də yararlıdır. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,10-dur. Girişdə sol tərəfdə mətbəx yerləşir. Satış zamanı da mətbəx mebeli evdə qalacaq. Və qeyd etdiyim kimi satışda bəzi əşyalar da evdə qalacaq. Hamam və sanitar qovşaq. İkisi birlikdə. Dəhlizin sonunda solda bir otaq. Sağ tərəfdə ikinci yataq otağı. Və dəhlizdən girişdə sağ tərəfdə isə qonaq otağı yerləşir. Qeyd etdiyim kimi evdə bəzi əşyalar qalacaq. Yerləşmə yeri Zabrat Məhəmmədi yoludur. Mərkəzi yola yaxın məsafədədir. 2 sotda inşa olunub, 3 otaqdan ibarətdir. Sənəd kupçadır. İpoteka üçün də yararlıdır. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Qiymət 85 min manat. Qiyməti yenidən qeyd edim, 85 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.